Bugünkü qonaqlarımızla sizi tanış edim. Qonaqlarımız qəza əleyhinə kursların məşqçisi Aqil Rəhimov, həmçinin daim bizimlə birlikdə olan Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərlidir. Hər ikisini də salamlayıram. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Axşamınız xeyirli olsun. Dostlar, bugün çox maraqlı və aktual mövzuya toxunmuşuq. Hər zaman biz bu cür mövzuları işıqlandırmağa çalışırıq və bugünkü mövzumuz da onların sinfinə aiddir. Sürücülər mürəkkəb şəraitdə çevik qərar qəbul edə bilirlərmi? Bax, belə bir maraqlı mövzuya toxunmuşuq və bu mövzuyla əlaqədar siz də müzakirələrə qoşulmaq istəyirsinizsə, o zaman bizim WhatsApp nömrəmiz aktivdir. WhatsApp nömrəmiz 055-455-107-7. Həmçinin hal-hazırda bizi Avto FM-in demək olar ki, bütün sosial şəbəkələri üzərindən canlı olaraq izləyirsiniz. Suallarınızı sosial şəbəkə platformaları üzərindən də yaza bilərsiniz bizə. Mövzumuz sürücülər mürəkkəb şəraitdə çevik qərar qəbul edə bilirlərmi? Biz bunu müzakirə edirik və istəyirəm elə ilk sualda qonağımıza və yaxud Araz bəy kim istəyir. Sualım belə olacaq ki, mən birinci sualım bundan ibarətdir ki, ilk növbədə bilmək lazımdır mürəkkəb şərait nədir? Ümumiyyətlə. Bax. Biz bu verilişə əbəs yerə Aqil müəllimi çağırmamışıq. Aqil müəllim kifayət qədər çox işini bilən bir təlimçidir. Həm məsələlərin nəzəri hissəsini, həm də praktiki hissəsini yaxşı bildiyi üçün hesab elədim ki, bu günləri bizim bu mövzu ətrafında müzakirəmiz yarımçıq ola bilər və bu boşluğu birbaşa bu peşəni, yəni sürücülük peşəsini, mən niyə görə buna peşə deyirəm? Çünki bəzi insanlar hesab edirlər ki, sürücü olmaq adi bir işdir. Xeyr, sürücü olmaq kifayət qədər çətin bir işdir və bu digər peşələrdən kifayət qədər əslində fərqlənən və həm nəzəri bilik, həm praktiki vərdişlər, həm reaksiya var, eyni zamanda səbir, təmkin və digər elementləri özündə birləşdirən bir peşədir. Bizim bu günləri başqa peşələrin sahibi olub eyni zamanda sürücü kimi fəaliyyət göstərməyimiz bu bizi bu peşənin sahibi olmadığımız mənasına gəlmir. Ona görə də baş verən qəzalar və qəzaların ağır fəsadları və mürəkkəb şərait ümumiyyətlə çevik qərarları mürəkkəb şəraitdə qəbul etmək bacarığı bütün növ peşələrdə, xüsusilə də bizim sahəmizdə hüquq mühafizə orqanlarında tələb olunan əsas keyfiyyətlərdən biridir. Amma qəza şəraiti özü artıq mürəkkəb şərait deməkdir və sürücü də elə mürəkkəb şəraiti düzgün şəkildə qiymətləndirib hansı addımı necə atacağını hazırlıqlı olmalıdır və bunu bilməlidir. Əgər sürücü bu xüsusiyyətdən kasaddırsa, onun çatışmamazlıqları varsa, belə vəziyyətləri idarə edə bilmirsə, belə ona bax, bu efirimizdən də xahiş edirik ki, sükanı zəhmət olmasa bilənlərə təqdim edin. Özünüz sükan arxasında əyləşməyin. Çünki müasir dövrdə, müasir şəraitdə avtomobil idarə etməyin sirləri nədir və necə olmalıdır, mürəkkəb şərait necə idarə olunmalıdır, bunları mən desəm başqa cür qəbul edirlər. Siz desəz yenə başqa cür qəbul edirlər. Ona görə sözü verək Aqil müəllimə. Aqil müəllim, bu məsələnin üzr istəyirəm, hüceyrəsini bilən bir adamdır. Ona görə elə məsələyə də özü təlimçi kimi qiymət versin. Buyurun Aqil müəllim. Aqil müəllim, buyurun. Çox sağ olun. Deməli, mürəkkəb şəraitdə deməli, sürücülərin əksəriyyəti düzgün qərar qəbul eləyə bilmir. Yəni, düzgün qərar qəbul edə bilmir. Bunun səbəbləri nədir? Qayda pozuntularının səbəbləri nədir? İki cür səbəbi var. Bir, sürücü savadsızlıqdan doğan qayda pozuntuları. İkincisi, qaydaları bilərək qaydalara hörmətsizlik edən sürücülərin qayda pozuntuları. Qaydalara hörmətsizlik edən sürücülərin qarşısını almaq üçün yol polisinin üzərinə düşür bu. Onlar da bunun ötəsindən tam gəlirlər. O ki, qaldı sürücü savadsızlığının qarşısını almaq, o tam bizim üzərimizə, məktəblərin, təlim müəllimlərinin, nəzəriyyə müəllimlərinin üzərinə düşür. Biz öz sahəmizdə bacardığımızı eləyirik, amma yollarda vəziyyət yaxşı deyil. Nədir? Siz sual verdiniz ki, mürəkkəb vəziyyət nədir? Bəli. Deməli, hamı qayda ilə gedirsə, burada mürəkkəb vəziyyət deyil. Elə ki, aləm qarışır, məhsəb itir, bir-birini başlayırlar sıxmağa, normal öyrədilmiş sürücü çox pis vəziyyətə düşür. Çünki o qəza əleyhinə kursları qurtarmadığına görə normal sürə bilir. Məsələn, dəfələrlə olub ki, insanlar müraciət edirlər ki, Aqil müəllim, normal sürürəm. Normal kursları qurtarmışam.
Ancaq məni imkan vermirlər sürməyə. Bir balaca aləm qarışan kimi, sıxlıq olan kimi mən özümü itirirəm və hadisəyə düşürəm. Bu onu göstərir ki, sürücülərdə adi qaydaları bilməkdən başqa qəzadan qaçma qabiliyyəti olmalıdır. O da xüsusi kurslarda öyrədilir, o cümlədən də bizim kurslarda. O ki, qaldı savadsızlıq, sürücü savadsızlığı, bununla mübarizə aparırıq. İnsanların çoxusu nəzərənsə kitabı açmaq istəmirlər. O qaydalar kitabını açmaq istəmirlər. Bəlkə də onun səbəbi ondan ibarətdir ki, bir balaca elə bil ki, rəsmi yazılıb o kitab. Onun qabağını almaq üçün biz Azərbaycanda ilk dəfə olaraq yol hərəkəti qaydalarını video formatda işləmişik ki, insanların video marağı çoxdur. İndi bacardığımızı eləyirik, amma yollarda vəziyyət pisdir. Bir neçə veriliş bundan qabaq, Araz bəy dedi, Priusların adını çəkdi. Doğrudan vəziyyət pisdir. Bir neçə saat sükan arxasında olan adam kimi deyirəm, çox pis sürürlər. Bir onlardan narazıyam mən, bir də ki, moped sürücülərindən. Elə bir gün sizin yanınıza gələndə, qardaş, maşınların arası, moped bilirsiniz ki, yolun sağı ilə getməlidir. Bir neçə zolağı olan yoldan sola dönməməlidir. İstədikləri kimi sürürlər, qəza şəraiti yaradırlar. Ona görə də Araz müəllimlə bu barədə danışmışdıq. Vaxt gələcək Allah qoysa, deməli, yol polisində onlara nömrə və sürücülük vəsiqəsi verilməsi, deməli, məsələsi qaldırılacaq. Əslində bu məsələ ilə bağlı adiyyatı qurumlar qarşısında, hökumət qarşısında təkliflər artıq verilib və hesab edir ki, bu proses yaxın zamanlarda olacaq. Biz bunun anonsunu ötən ilin noyabr ayından verməyə başlamışıq. Bu təkliflər daxili işlər orqanlarından adiyyəti üzrə təqdim olunduğu andan və bu növ nəqliyyat vasitələrini idarə edən şəxslərin də bu proseslərə hazırlıq mərhələlərini keçməyə gedib sizin dediyiniz kimi bir kitabı açıb oxumağı, qaydalara düzgün şəkildə əməl etmək üçün hazırlıq keçməkləri sizin və digər kursların müdavimlərinə çevrilməsi üçün prosesləri onlara əvvəlcədən məlumat vermişik. Amma baxın, baş vermiş qəzalar bizim ümumi gündəlik işimizin mənzərəsini ortaya qoyan bir nəticədir. Tək ötən gün 4 yol nəqliyyat hadisəsi baş verib paytaxtda, ölümlə nəticələnən hadisələrdilər. Birində velosipedçini vurublar. Digəri elə bax bizim yerləşdiyimiz Heydər Əliyev prospektinin biz həmin ərazini buradan gözümüzlə görürük. Yanacaq doldurma məntəqəsinin yaxınlığındadır. Koroğlu təxminən İqtisadiyyat Nazirliyinin binasının qarşısında yaxınlığındadır. Burada da iki toqquşma və toqquşmanın nəticəsində digər bir şəxsin həyatını itirməsi və baxın, bunlar onu göstərir ki, nə qədər qaydalardan danışsaq da, müxtəlif radiolarda, televiziyalarda, saytlarda, hətta biz yeni bir format seçdik özümüzə, TikTok səhifəsində qısa videolara qədər çəkdik. Bütün şərh hissələrini açıq qoyduq. İnsanların bütün təbəqələrindən gələn sözləri qəbul etməyə razılığımızı verdik. Təki qaydalar bilinsin, təki bu qaydalara hörmət edən insanların dairəsi genişlənsin. Bütün bunlara baxmayaraq, yenə də ağır yol nəqliyyat hadisələrinin məsuliyyətsizlik səmərində şahid oluruq. Əvvəla, sual verək. Mürəkkəb şərait, bax, biri Heydər Əliyev prospekti. Gəlişdi-gelişdi iki orta beton ara kəsmələrlə ayrılan və iki də kənar hissə. Zolaqların da sayı üst-üstə neçə zolaq olur? Hər dəfə mən bunu deyirəm. 3-3-6 3 o tərəfdə, 2 bu tərəfdə. 3 üzü Koroğluya tərəf, 2 gələn tərəf. Təmizlik belə nə qədər gəlişdi-gelişdi? 12-yə yaxındır belə. 12-yə yaxın. Hələ müəyyən ərazilərdə, qovşaqlarda 14-15-ə çatan zolaqlar var. İndi sual verirəm. Açıq sual verirəm. Bir polis kimi yox, vətəndaş kimi sual verirəm. Bu 12 zolağı hansı təfəkkürlə keçməyə çalışırıq? Hərəkət sürəti 90 km. Qarşıda yerüstü piyada keçidi var. Burada, baxın, görürsünüz, normal şərait olmadı da, mürəkkəb şərait yarandı. Toqquşma baş verdi, siz də həmin ərazidə o toqquşmanın bədbəxt situasiya biraz da gərginləşdi. Toqquşma onsuz da ki, ağır vəziyyət yaratdı. Əlavə o toqquşmanın təsiri altında yoldan keçən piyada dünyasını dəyişdi. Sual verək, piyadanın orada nə işi var idi? Düzdür. Bilirsiniz, hər gün bu hadisələr bizdə, mən sizə açıq deyim ki, biz bu idarədə bu hadisələri bir faciə kimi qəbul edirik. Dünəndən bütün idarə
açıq deyəcəm sizə, hamı dəyib bir-birinə ki, bu hadisə niyə baş versin? Bax, hansı formada xidməti təşkil edək ki, necə eləyək biz Heydər Əliyev prospektində boy-ha-boy ətdən çəpər örək, necə eləyək ki, bu insan buradan piyadan keçməsin? Bunun bir yolu var. Bu piyadaya nəzarət etmək məsələsi dünyanın heç bir yerində bu cür deyil. Piyada keçidləri. Bu günləri bir digər bir media qurumundan biz məlumat vermişik. İndi yəqin ki, yayımlanacaq. 8 noyabr prospekti. Yerüstü piyada keçidinin altından insanlar hərəkət edir. Sağlam adamdır. Bir dəhanəsi də yoxdur ki, deyək ki, bunun tələsirəm. Bilmirəm, görmədim. Belə yanaşma tərzi var. Valideynlər var, az yaşlı uşaqları ilə keçirlər. Bu bir hissədən irəli gəlir. Açıq deyəcəm, ürək ağrısı ilə, ürək yanğısı ilə bu günləri baş verən hadisələrin biz cəmiyyət olaraq hər birimizin problemi kimi qəbul eləmirik. Bu, deyək ki, bu çəkilmir, göstərilmir, yox. Hamısı çəkilir də, göstərilir də. Bizdən də çox danışan yoxdur bu mövzuları. Bütün media segmentlərinin hər birini nəzərə alırıq. Səhər tezdəndən saat 8, uzağı 9-da işləmişdən media qurumları ilə hər birindən əlaqə var. Hamısı ilə də müxtəlif formalarda təbliğat işinin ən yüksək səviyyədə görülməsi üçün, yəni ən azından bunun indikatoru bir Google-da bir search düyməsinə yazıb gün ərzində Dövlət Yol Polisi İdarəsindən, xüsusilə də Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən nə qədər informasiya cəmiyyətə yayılır, bunu görmək mümkündür. Amma yetərsizdir də. Yetərsizdir də ona görə ki, informasiya, üzr istəyirəm sizdən, bir qulaqdan alıb digər qulaqdan ötürülməməlidir. İnformasiyanın biz ölüm hadisələrindən danışırıq, qəzalardan danışırıq, xəsarətlərdən danışırıq. Və bu hadisələri çəkirik, göstəririk. Elə Auto FM komandası ilə və digər kanallarla yerində hadisə yerlərini təhlil eləmişik. Baxın, necə deyək, necə göstərək, hansı formada çağırış edək. Piyadalar bu günləri qayda nəzərdə tutmamış yerdən keçid etmək, özü ilə yanaşı, o həmən onu hadisənin iştirakını sevmiş sürücünü də bir bədbəxt vəziyyətə gətirir, qoyur. Sürücüyə deyirik, diqqətli ol, piyadaya deyirik, səhlənkarlıq eləmə. Sürücü də nə qədər diqqətli olsa, o piyada keçidinin yanında, axı istər-istəməz, mən şəxsən özüm bir sürücü kimi, Heydər Əliyev prospektində hərəkət eləyəndə, bax, görürəm o yerüstü piyada keçidini, fikirləşirəm ki, normal insan bu piyada keçidini qoyub 90 km hərəkət sürəti olan 12 zolaqdan keçməz də, bir balaca istər-istəməz özündə rahatlıq əmələ gəlir. Həmən vaxtda ani gözünün qabağından piyada keçidinin altından elə bir kölgələnmək üçün oradan keçirlər. Belə bu dərəcədə də həyata bir gənə yanaşmaq olmaz. İndi mən nümunə olaraq, bax, Auto FM-in yerləşdiyi binanın binadan təxminən bir 150-200 metr aralda. Bəli. Orada insanların çox gəliş-gedişi var da, yəni yolun bir üzündən digər üzünə keçmək üçün. Bəli. Və onun üçün də məhz buna görə də yeraltı piyada keçidi inşa olundu. Bəli. Hələ də əsasında səhər saatlarında yolun üstü ilə keçənlər var. Hələ də. Yəni çoxdur da belə. Yeraltı piyada keçidi ola-ola deyirlər ki, yox da ərinirlər. Belə indi el arasında ərinmək deyirlər də. Sabahları ay oradan qalxın. Ən çox bugünkü platforma TikTok izləyicilərdir. Biz açığı Daxili İşlər Nazirliyi bu proseslərin hamısını tənzimləyəndə rəhbərliyin bizim qarşımızda qoyduğu məqsədlərdən biri bu oldu ki, informasiya harda çox yayılırsa və biz nə qədər adama əl çatanlığımızı, informasiyamızı ünvanlaya biliriksə, bütün sosial şəbəkələrin imkanlarından istifadə edin. Bu günləri Auto FM-də yaradılmış TikTok səhifəmiz 130 minə yaxınlaşıb da. Sabahları mən xahiş edirəm, bu hal-hazırda TikTok üzərindən də yayınlanırıq. Mən indidən anonsunu verirəm ki, sabahları Abdullah xahiş edirəm bu prosesi dəstəyi göstər. O piyadanın vurulduğu yerdə bir hadisəni canlı formada çəkəcəyik. Çalışacağım görüntülər nə qədər ağır olsa da o görüntüləri də alıb əlavə eləyək və bunu hamı görsün. Bu qədər məsuliyyətsizliyə yol vermək olmaz. İndi mən belə hallarda piyada nə eləməlidir, o aydındır. Amma sürücü, bax, bu cür gərgin mürəkkəb şəraitdə hansı addım atmalıdır? Reklamlardan sonra xahiş edirəm bizim Ağa müəllim bu məsələyə dəstəyini versin. Dostlar, bizim qısa fasiləmiz olacaq.
Mən bildirim ki, verilişimizin baş sponsoru Total Quartz mühərrik yağlardır. 41 zavod və 150 ölkədəki fəaliyyəti ilə dünyanın nəhəng neft istehsalçısı olan Total Energies, Quartz mühərrik yağları ilə dünyanın bir çox qlobal avtomobil markalarının rəsmi tədarükçüsüdür. Total Quartz satıcının və ustaların təriflədiyi deyil, istehsalçıların tələbidir. Verilişin sponsoru isə İtalyan markası olan UFI filtridir. Texnologiya, innovasiya və performans bu üç əsas segmenti özündə birləşdirən UFI filtrləri ilə tanış olun. UFI çempionların seçimidir. Verilişin digər sponsoru isə Honor brendidir. Honor brendi yeni X-seriya smartfonlarını həm şərtləri, həm də parametrləri ilə daha möhtəşəm etdi. İşadın bütün mağazalarından bu smartfonları ilkin ödənişsiz, faizsiz 18 ayədək əldə edin. Honor X7 indi 29 manat, Honor X8 35 manatdan, Honor X9 ayda 42 manatdan. Sənin olsun, ətraflı Ulduz 0171 nömrəsi ilə əlaqə saxlayın. Verilişin növbəti sponsoru Hyundai Azərbaycandır. Orijinal Hyundai ehtiyat hissələrinin qiymətləri büdcənizə uyğun gəlmədiyini düşünürsünüzsə, Hyundai Azərbaycan zəmanət müddəti bitmiş Hyundai avtomobilləri sahiblərinə eyni texnologiyalardan istifadə etməklə orijinal ehtiyat hissələrini keyfiyyətli alternativ olan PLK ehtiyat hissələrini daha münasib qiymətə təklif edir. Ətraflı məlumat üçün telefon 989. Dostlar, Avto Ekspert verilişində qaydaları pozma layihəsini dinləyirsiniz. Mövzumu sürücülər mürəkkəb şəraitdə çevik qərar qəbul edə bilirmi? Qonağımız isə, qonaqlarımız daha doğrusu, qəza əleyhinə kursları məşqçisi Aqil Rəhimov, həmçinin Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərlidir. Mən bildirim ki, hazırda bizi Avto FM-in bütün sosial media platformaları üzərindən canlı olaraq izləyirsiniz və WhatsApp nömrəmiz də 055-455-1077-dir. Dostlar, bizə yazan çoxdur, çoxlu suallar gəlir, sualları səsləndirəcəm, amma bildirim ki, Araz bəy, sualların böyük əksər hissəsi bu plonkalarlandır, pərdələrləndir, avtomobilə quraşdırılan ledlərin icazəsi ilə bağlıdır, sinon işıqlarına, halogen işıqlar və s. Mən bildirim ki, dostlar, bizim TikTok səhifəmizdə çox sayda belə videolar var, çəkilib hamısı Araz bəyin iştirakı ilə və hamısına ətraflı şəkildə Araz bəy cavab verib. Odur ki, TikTok səhifəmizi izləyin. Orada bütün videolar, bu videolar vasitəsilə bütün suallarınıza cavab tapacaqsınız. Rahat bəy, siz əslində hər şey dediniz. Ən böyük problemimiz də budur da bizim. Bugünkü gün biz 4 nəfərin dünya bir gecədə 4 nəfərin dünyasını dəyişməsindən, qəzadan, qəzanın baş vermə səbəblərindən, mürəkkəb şəraitdə hansı qabiliyyətin sahibiyik, hansı formada o vəziyyəti çıxa bilirik və əvvəlcədən onu necə planlaşdırmalıyıq ki, o hadisələr baş verməsin. Bu cür vacib mövzular qalır kənarda. Elə hamının problemi plyonka nədir, plyonka necə oldu, pərdə filan cürədir, işıq belə getdi, avtomobili oyuncaq formasında bəziyib idarə etməkdən başqa elə bir təəssüflər olsun ki, bizim sürücümüzün başqa problemi yoxdur. Hadisə də baş verəndə xəstəxananın qabağında bir nəsil, məhkəmənin qabağında digər nəsilin nümayəndəsi, nümayəndələri, ağlaşma, faciə, ürək ağrısı, dərd. Yəni bu bax, qədər yada düşmür. Plyonka, bu qədər, pərdə. Yəni bu qədər yol hərəkəti qaydalarına münasibəti plyonka, pərdə, jalüzün üzərində qurmaq mı olar? Aydındır da buna icazə də veriblər. Hansı formada icazə veriblərsə, inandırım ki, siz kifayət qədər hamıya bəs eləyir. Arxa şüşə üçün hansı qaydadadır, arxa yanlara necədir, videomuz var, 1 milyondan çox video baxış olub. Yəni, bütün nə lazımdırsa hamısı izah olunub. Bu da kifayət eləyir əslində sürücümüz üçün. Bilirsiniz, sadəcə olaraq heç kimin xətrinə dəyinməsin. Düşüncə bu səviyyədə olanda biz yol nəqliyyat hadisələrinin qarşısını ala bilməyəcəyik. Aqil müəllim, bax, sizə belə bir sual ünvanlamaq istəyirəm ki, əslində Araz bəy onun girişini reklamlardan öncə ətraflı şəkildə verdi. Sualı komplektləşdirərək belə deyək ki, çətin vəziyyətdə və ya mürəkkəb şəraitdə, şəraitə daha doğrusu, düşməmək üçün sürücü nə etməlidir? Necə yanaşmalıdır? Bilirsiniz, deməli, bizim kurslar intellektual qəza əleyhinə kurslardır. İzah edirəm. İki cür qəza əleyhinə kurslar var. Bir var, xaricdə əsas öyrədirlər. Maşını axırıncı anda artıq hadisəyə düşür. Hadisədən qaçmaq üçün
polis geri dönmesi, yani polisiyski razvarot, yani onu eləyir, iki təkərə qaldırır, hadisədən qaçır. Amma praktika göstərir ki, şəhərdə ki, bu qədər maşın var, həmin variant Azərbaycanda mümkün deyil. Yəni, maşınların sıxlığından həmin o manevrləri etmək mümkündür. Bir də var, intellektual qəza əleyhinə kurslar, hansı ki, biri də bizik. Bu, o deməkdir ki, deməli, qəza öncədən görməyi öyrənmək lazımdır. Bakı şəhərində yalnız qaydalarla maşın sürmək mümkündür. Həm qaydaları bilməlisən, həm də qəzalardan qaçmağı bilməlisən. Bəs qəzalardan necə qaçmaq olar? Ola biləcək olan yox ha, olandan qaçmaq çox çətindir. Artıq olan situasiyadan qaçmaq çətindir. Ola biləcək situasiyaları əvvəlcədən, öncədən görə bilmək. Yəni iki maşın gedir, tutaq ki, biz sol zolaqdayıq, sağ zolaqda maşın gedir. Orada yolun qırağından bikə xala durub, tutaq ki, ya keçəcək yolu, ya keçməyəcək. Sürücü artıq bilməlidir ki, bikə xala qaçsa, o maşın neyinəyəcək? O maşın o bikə xaladan qaçacaq, sola vuracaq. Solda kim olacaq? Əgər siz onun yanında olsanız, siz olacaqsınız. Yəni öncədən şahmatçı necə şahmatçı necə əvvəlcədən bir neçə gedişdən qabaq vəziyyəti bilirsə, başqa yolu yoxdur bu şəhərdə. Başqa cür mən inanmaram ki, öncədən görə bilməyən insan Bakıda uzun müddət başqalarının günahından belə hadisələrə düşməsin. Mütləq hadisəyə düşəcək. Ona görə bir dənə yolu odur ki, deməli, bir də nəyə öyrətmək lazımdır? Maşın sürmək nədir? Maşın sürmək başdan ayağa hər an qərar qəbul etməkdir. Ancaq elə-belə qərar yox, yeganə düzgün qərar. Yüzlərlə qərardan özü yeganə çevik. Çevik, özü çevik qərar qəbul. Vaxt yox deyə qərar. Əfsus ki, bəzi insanlar nəinki düzgün qərar qəbul eləyə bilmir. Ümumiyyətlə qərar qəbul eləyə bilmir. Təkcə sükan arxasında yox, həyatda da qərar qəbul eləyə bilmir. Belə insanları gələn kimi onda hiss eləyirik də. Elə insanlar var ki, kursa gələndə mən deyirəm ki, bu mənlik deyil. Daha ürəyini sındırmaq istəmirəm, deyirəm mən öyrədə bilməyəcəm. Bu adam qərar qəbul eləyə bilmir. Qərar qəbul eləyə bilməyən adam necə sürəcək? O ki, qaldı sizin sualınız ki, piyadalardan özünü necə qorumalı? Piyadalardan özünü, bax, sürücülərin çoxsu nə edir? Görür ki, piyada qaçır, biraz da qazı verir ki, tez qaçsın. Ay, qardaş, bu da insandır. Tutaq ki, indi qaydaları pozub. Tutaq ki, lazım olmayan yerdən gəlir. Sən bunu öldürməlisən. Qazdan ayağı bıçaq, imkan ver keçin. Yox, sürəti artırır ki, tez mənim yolumu boşal. Həmin adamın ayqqabısı çıxa bilərmi? Həmin adam büldürəyə bilərmi? Qardaş, bu boyda da həyatla risk etmək olar. Siz bilirsiniz ki, ehtiyatsızlıqdan adam öldürmə maddəsi götürülməyib qaydalardan. Düzdürmü? Ona görə qorumaq lazımdır. Mən nə məsləhət görürəm burdan sürücülərə? Piyada yolu, ən qorxulu piyada hansıdır? Qaçan mı, yoxsa hələ ki dayanan mı? İnanın ki, dayanan piyada qaçan piyadadan xatalıdır. Niyə? Qaçanın artıq qaçma sürətini bilirik, hesablaya bilərik sürəti. Amma dayanan ən qorxulusu bizim piyadalarda nədir? Dayanır, sənin maşının yaxınlaşır. Sənin maşınıma baxmır yaxındakini. Elə bil ki, səndən problemi qutarıb. Uzaqdakı maşına baxaraq təkərin altına girir. Mən sizə bir şey deyim, Aqil mənim, çox gözəl izah edirsiniz. İnanın sizə, universitetin hüquq fakültəsində hazırlaşıb, universitetin hüquq fakültəsində daxil olmaq, oranı fərqlənməklə bitirməkdən daha çətindir sürücü olmaq. Eləmi? Mən sizə tam belə səmimiyyətlə deyirəm. Bugünkü vəziyyət elədir, reallıq elədir. Baxın, abituriyent idim, bilirdin ki, hazırlaşırsan, dərsin budur, proqramın budur. Qaydalar sual, da budur. Sənə sual düşəcək tarixdən, ədəbiyyatdan bu mövzular. Elədir, Rafi, hamımız bu yolları keçmişik də, müxtəlif fənlər. Bu avtomobil idarə etmək o qədər çətin bir vəziyyətdir ki, hamı da avtomobil idarə etmək istəyir. Hamı da avtomobilləşmə də çoxalır. 1 milyon 700 minə çatmışıq, xəbəriniz olsun. Az göstərici deyil. 1 milyon 200 min bir az bir illər bundan öncə idi. Artıq 1 milyon 700 min bu balaca rəqəmlər deyil. Və bu qədər də yollardakı rezin kimi dartıb uzatmaq olmaz ki, bu mümkün olan həcmi ölçüsü var. Gün ərzində də yollarda mən fikir verirəm də, hər gün işdən biz bu şəhər mühitində bizim işimiz çox gec qutarır. Mən də məcbur oluram sabahki tədbirlərin hazırlanması, məlumatlar, yazılar, pozular. Saat çəkir 8, həm də yolu da hesablayıram ki, gedib evə çıxmağım da olsa ki, yolda qalmaqdan sonra işdə oturub içim, işlərimi görürəm, biraz yüngülləşərəm. Saat 9-un yarısı filan işdən ayrılıram. İnandırım ki, sizi yol boş olur. Bak, getdiyim yolda, deyim ki, sizə kifayət qədər yolum uzaqdır. Axşam, bax, dünən adi bir axşam. İki sürücü, mən səbirli adam olmasam, yol hərəkəti qaydalarını bilməsəm, qəza olmaması, o bizdə bir söz var, deyir, nənəsi namaz üstündəydi. Qəza olmaması ancaq bu şəraitdə Allahla təmasda olasan, dua eləyəsən ki, burada qəza baş verməsin. 1-0-7-dir,
yaşlı bir sürücüydü. Diğeri de taksi sürücüsüydü, Ravon markalı. Yolda bir tabii mende radyo yok, qurğuyla məlumat verdim ki bundan bağlı görüntülər, saatlar hamısı raportlaşdırıldı, onlar hamısı tədbirlərini görəcəklər. Biabırçı bir vəziyyətdir. Yəni mən avtoxuliqanlığın ümumiyyətlə maddəsinə də bir baxmaq lazımdır. Avtoxuliqanlıqdan betər bir hərəkətdir idi. Yəni bu insanı təhrik eləmək. Çətin gedir, gəlir, yaxınlaşdırır, sağa çəkir. Mən bir təhər yol verdim, getdi başqasını bezdirdi. Təzədən çatdıq eyni vaxtda Kürdəxanının dairəsinə. Mən normal yolumu getdim. Bu da yol boyu hamını bezdirib çatdı axırda həmin əraziyə. Araz bəy, siz necə bilirsiniz? Qaydalarda avtoxoliqanlıqdan başqa təhlükəli sürmə maddəsi olsa pis olar mı? Təsvir yəni ki, yoxdur. Yoxdur və belə sürücünün necə manevr qaydalarının pozulması yazılacaq. Bəli. Və müxtəlif adamlar da o yersiz qəmxarlar hansı ki, hələ ki bu yol nəqliyyat hadisəsi Allaha çox şükür ki onun deyək ki, öz yaxın ailə üzvlərinin birinin başına gəlməyib. Olur bizdə belə mübahisələr olur. Misal üçün, baxın, elə bu Ziya Binədov prospekti, Nedərə prospektində. Əməkdaşımız deyir ki, gətirirlər bizə, baxıram video görüntüsünə, məhkəmə mübahisələndirilməsinə qədər gedir. Pederelə prospektində 2 kilometr ərazidə 8 dəfə manevr qaydasını pozur. Məhkəməyə aparanda, misal üçün də, təbii ki, o 511-in bəndləri var. Qanun əmir dəmiri kəsərək bu problemsiz bunu müzakirə eləmirəm mən qanunu. Amma qanunun özünə də müəyyən baxmaq lazımdır. Bu cür təhlükəli sürənləri avtoxuliqanlıq əməli kimi qiymətləndirilməsə də o faktiki o halları Təhlükəli sürmə. Təhlükəli sürməyə bir qiymət verilməlidir. Bilirsiniz, müəyyən çətinliklər var. Amma bu çətinlikləri qanunda necədir, prosedura necədir, məsələyə yanaşma tərzi nədir? Bunlar bir kənara. Bunlar niyə görə biz müzakirə edirik? Çünki axı sadə qaydalara əməl olunmur. Rahat bəy, biz sizinlə eyni vecdə zolaq dəyişməkdən danışmışıq, ara məsafəsindən danışmışıq. Bir eyni vaxtda bir neçə qayda pozuntusu olur və ətrafdakı sürücü görür ki, bir təhlükə ocağı hərəkət edir. Həyəcanlanır. Yəni, bugün Araz bəy ilə həmçinin birgə bizim qonağımız qəza əleyhinə kursları məşqçisi həm də Aqil Rəhimovdur. Araz bəy, bəzi suallar gəlib, istəyirəm onlara qısaca cavablandırasınız, daha sonra mövzuya da keçid alaq. Pərdə ilə bağlı bir sual vardı, siz onu reklam vasitəsində, TikTok vasitəsilə cavablandırdınız. Qısa bir də deyim, o qədər aktuallı ki, Rauf bəy bu mövzu. Həqiqətən də. O qədər aktuallı ki. 10 sual varsa 18-i pərdə ilə bağlıdır. Gəlin bir gün bir mövzu, adını belə pərdə qoyub bir mövzu edərik. Yadınızda olsun, prodüksiyonlardan da xahiş edirəm. Ancaq pərdədən danışacağıq. Mövcud qanunvericiliyimizdə arxa yan şüşələrə teatral tipli pərdələrin quraşdırılmasına icazə verilmir. Nə dərəcədə məntiqlidir, niyə belədir, əlavə müzakirələr açmadan bildirmək istəyirik ki, bu mövcud qaydalarda belə təsbit olunubdur. Bu bizim müəyyən etdiyimiz qaydalar deyil. Xahiş edirəm, bu sualla bağlı artıq suallar və müzakirələr etməyin. Arxada olan sərnişin üçün sənaye üsulu, jalüz və plyonkaya icazə verilib. Bu sərnişin üçün kifayət qədər rahatlığın yaranması üçün bəs edir. Buyurun. Növbəti sual. Atam dünyasını dəyişib, mənə etibarnamə ilə verdiyi maşının da vaxtı qutarıb. Vərəsəlik açılmalıdır, müəyyən olunmalıdır. İndi bu yandan bacısı, qardaşı deyəcək ki, atam o vaxt etibarnamə vermişdi, indi qanunda biz vərəsələrik, vərəsəmiz müəyyənləşməlidir. Bu prosesdə ata insan dünyasını dəyişibsə, etibarnamə artıq xitam verilməsi üçün bir nömrəli əsasdır. Qaldı artıq vərəsələr müəyyənləşir, mülki qanunvericiliyimizin tələbləridir. Onun müddətləri var, yaxınlaşsınlar, asan xidmətdə bu proseslər icra olunur, vərəsəliyi açıq tanınır, etirazlarını bildirmirlər. Məsəl üçün də deyək ki, 4 nəfərdirlər ailə üzvləri, ana qalıb, bacı və qardaş var, hansısa birini etirazlarını eləmirlər, keçirirlər onun adına, məsələ bitir. Yəni, bu sırf mülkü prosesdir. Qısaca olaraq bir dənə sual var, etibarnamə ilə bağlı. Etibarnaməsiz avtomobili idarə edərkən avtomobil duracağa aparıla bilər mi? Əlbəttə ki, aparıla bilər. Əsasdır və həmin aparılma prosesində də, yenə deyirəm, sürücünün idarə etmədən uzaqlaşdırılmalıdır. Və etibarnaməsiz avtomobil birbaşa dayanacağı təmin olmalıdır. Bu mülki hüququn
həm də tələbidir. İnzibati qanunvericinin tələbidir bu bir mənalı 96-cı maddənin İnzibati Xətlər Məcəlləsinin hansı hallarda duracağı təmin olunur hissəsində bu qeyd olunubdur. Həm də mülki hüququn pozuntusudur. Yəni mənim avtomobilim etibarnaməsi yoxdur, niyə sürürsüz bunu? Bunu aydınlaşdırmaq lazımdır. Aqil müəllim, bir sual da sizə var. Deyir, rayon yolu sürmək üçün sutkanın hansı vaxtı daha təhlükəsiz hesab olunur? Atalarımız yaxşı deyib, deyir ki, gündüzün gecənin xeyrindən gündüzün şəri yaxşıdır. Mən məsləhət görürəm, indi rayonlara gedəcəklər. Deməli, səhər vaxtını seçinlər. Yəni qaranlıq olana qədər getsinlər. Gizlin deyil ki, rayonlarımızın bəzi yolları qaranlıqdır. Qaranlıqdır, yol pis görsənir. Hadisələr, baxmayaraq ki, maşınların sayı elə bir ki, 2 dəfə azalır, amma qəzaların sayı 2 dəfə azalmır. Bu onu göstərir ki, gecə ən ağır hadisələr gecə vaxtı olur. Məsələn, işığı yanmayan traktorlar var. Ona görə məsləhət görürəm ki, səhər getsinlər. Özü bir dənə də məsləhət verərdim. Getməmişdən gecə yaxşı yatsınlar. İnsanlar mütləq yatsınlar. Çünki məsəl üçün mən özüm başıma gəlib, gecə nəsə yata bilməmişəm. Yəqin həyəcanlı olmuşam ki, ailəmi aparıram Qubaya gəzməyə. Yata bilməmişəm. Yolda elə yuxu tutur araz mənim. Bəli. Elə yuxu tutur. Özünlə mübarizə apara bilmirsən. Ağır yol nəqliyyat hadisəsində biz bu geniş müzakirə səbəb oldu. Yadınıza gəlir? Yük avtomobili idarədən o avtomobildən düşən kimi birinci sözü olmuşdu ki, yox, yuxuluydum. Yuxuluydum mən. O söz də bütün ölkəyə yayıldı. Yuxuluydun. İndi bu telefonlar hamının həyatına belə deyək də daxil olub da saat 3-4-ə qədər telefon qurtdalayıb yatırlar səhər saat 6-da 7-də. Özü bu sürücülərin də kifayət qədər özü peşəkar sürücülük fəaliyyətinə məşğul olan şəxslərin də bugün problemlə çevrilib. Yəni Aqil müəllimin dediyində və bizim mütəmadi istər uzaq yollarla bağlı baş dövlət yol polis dairəsinin tez-tez belə çağırışları olur ki, yuxu rejiminə, eyni zamanda hərəkət edərkən vaxt limitinə, yəni ki, burdan qazağa elə birbaşa avtomobil sürəcəm kimi yanaşmaq da düzgün deyil. Yolda saxlamaq olar, dayanmaq olar, üzünə insan bir 5 dəqiqə su vura bilər. Stasionar postlarımızda yüksək səviyyədə şərait yaradılar. Hətta saxlayıb orada gedib 1 saat uzanmaq da olar. Əgər belə avtomobildə uzanmaq istəmirsə, bir yaxınlaşıb stasionar postlarımızda bir stəkan qəhvə içə bilər. Sadəcə bəzilərinin yanaşması bilirsiniz. Birisi dənə irəli gəlir. Gecə maşın az olur yolda, rayon yolu söhbət bu şəhərlər arası yol gedəndə və ya rayonlar arası. Gecə maşın az olur. Səhərlər tez gedib çatarım. Bax odur. Rahat bəy, məsuliyyətsiz insanların bəhanəsi çox olur. Bir də. Bəhanə tükənir. Bəhanəsi çox olur. Məsuliyyətsiz insanın bəhanəsi çox olur. Özünə hörmət edən, şəxsiyyətinə, ailəsinə, ətrafdakı insanlara hörmət edən adam heç kim üçün problem yaratmaq istəmir. Bu bir mənalı belədir. Bizim də nə qədər insan varsa, çeşidlər də çoxdur. Hər ağılda, hər xarakterdə adam var. Qəzaların baş verməsinin səbəbi, ilkin səbəbi və sonuncu səbəbi məsuliyyətsizlikdir. Yox, göydə meteorit düşsə, bu artıq Allahın işidir, təbiətin problemidir. Bu, Force major haldır. Həm ağac açdı, üstünə düşdü. Bu başqa məsələ. Biz niyə görə yol hərəkəti haqqında qanunda hava şəraitinə uyğun olaraq bir sürət həddəlinci maddənin tərəfdən deyirik? Hadisənin, yəni ki, bu insanlardan asılı olmayan səbəblərdir. Amma orada da deyir ki, bax, qanun da deyir, hava şəraitinə uyğun sürət həddini azaltmaq filan. Bunları da əvvəlcə məlumat verir ki, yəni bu force major vəziyyətdir. Ay cəmat, əvvəlcədən bilin, filan yerə qar yağacaq, filan yerdə külək olacaq. Biz bu meteoroloqlardan qabaq xəbəri eşidən kimi birinci yol polisi məlumat verir. Çünki sürücülərimizin bilirik də, deyir o, bir söz verir, deyir, məcid mənimdir, kəramətinə belədir. Bu bir söz 100 dəfə deyilir, amma bir sözün 100 dəfə deyilməsindən asılı olmayaraq 100 dəfə deyilmiş plonkadan sual verilir. Deyən yoxdur ki, bax bu günləri mən efirə gözləyirdim ki, bir sual gəlib də. Bir nəfər sual vermir ki, misal üçün, bu situasiyada mən nə edim ki, qəzaya düşməyib. Biz nə görə? Çünki o hələ özü qəzaya düşməyib. Və o prosesin, o həyəcanı, amma mən bir üzr istəyirəm sizdən, bu prosesləri müstəntiq kimi fəaliyyət göstərəndə, yol nəqliyyat hadisəsi baş verəndə, o qəzanın faciəsi bir tərəfdə, ora gələn ailələr, baş göz yolan analar, nə bilim, zırım-zırım qışqırtısı palatanı götürmüş travmatik xəstə,
Bu hadiseleri necə eləyək? YouTube da imkan vermir, onu çəkəsən, göstərəsən, ona şiddet kimi qadağan eləyək. Arazi bəy, bir sual var, çox qısaca onu xahiş edirəm, cavablandırarız. Daha sonra reklam fasiləmiz olacaq. 60'lıq yolda qabağımdakı maşın təxminən 20-30 ilə gedirsə, 1.1 üfüqü nişanlanmalı. Bundan bağlı TikTok çəkmişdik, bundan bağlı bir də deyirəm. Qanunlarımızda 60'lıq yol, 70'lik yol, 1.1, 1.11, yəni hərəkətin ötməni qadağan edən yol nişanları, xətləri varsa, getmək, onu keçib qarşı nəqliyyat vasitəsinin yoluna keçmək olmaz. Bu bir mənalıdır. Kimsə 60-cı ilə 70-ci ilə belə bir qayda olub, bunu deyib salıb camaatın dilinə. Burada bu qədər qanundan danışırıq, bizim sözümüz dilə düşmür. 30-dan olmaz. Bu 1970-ci illərdə o dövrdə qanunvericilikdə o dövrdə ləğv olunub, 70-də ya 80-lərdə ləğv olunub. Belə bir şey yoxdur. Həmən qanunumuz nə deyir? Baxın, bax bu qanun. Yol hərəkəti haqqında qanunvericilik nə deyir? Deyir ki, həmən o ağır tonajlı nəqliyyat vasitələrini idarə edən sürücü, kənd təsərrüfatı texnologiyalarından sürücü, arxasında yığışıb qalan kolona maksimum sağa çəkib yol verməlidir. Hətta lazımdırsa çəkib saxlamalıdır keçsində. Sadəcə olaraq onu etməyən sürücüyə, bax bu kitabda, bax burada gördüyünüz, inzibati xətalar məcəlləsində məsuliyyət nəzərdə tutulmuyor. Amma bax bu da zərurətdir. Gərək ona da bir məsuliyyət nəzərdə tutulsun ki, arxanda 40 nəfər dayanıb, sən də eqaist edirsən, nə sağa çəkirsən, nə də bir çəkib saxlayırsan. Bax, bu proses buradadır. Yəni, görürsünüz, yenə gəldik, çıxdıq cərməyə. Bizim bu işimiz də çətindir, Ağır müəllim. Cərmələrdən danışanda, inzibati xəta hallarından protokolların tərtib olmasına danışanda hamı deyir ki, ancaq cərmədən danışdılar, cərmə olunur, protokol. Hadisəni qoyursan, göstərirsən, biri bilir. Bax, niyə 20 manat məbləğində piyadəyə cərmə nəzərdə tutulub? Və yaxud da ki, 80 km-dən yuxarı yollarda birisi 40 manat cərməsi bəli, var. Bəli. Niyə 40 manat? Gələk onun cərməsi 100 manat olardı, 500 manat olardı. Bunu deyəndə cəmiyyətdir, insanlardır. Buradan yoldan keçəndə odur. Bu hadisələrin hər bir halda əziyyətini çəkənlər də, bax, sizin bax, bu polis qardaşlarınızdır, həkim o təcili tibbi yardımdır, onun əziyyətini çəkən həmin adamların ailələridir. Nə olar, biraz məsuliyyətimizi artırıb, bu qədər insanları dərdlə, faciə ilə, qəmlə, əziyyətlə və yaxud da insanın elə kimlə inirsə birinci özünü eləyir, o problemin ən çətinliyini insanın özü yaşayır. Bu problemlərdən uzaqlaşmaq üçün mümkün deyilmi ki, biraz qaydalara məsuliyyətlə əməl edək? Dostlar, bizim reklam fasiləmiz olacaq. Mən bildirim ki, verilişimizin baş sponsoru Total Quartz mühərrik yağlarıdır. Total Quartz mühərrik yağları ilə yanacağı qənaət və yüksək performans avtomobiliniz üçün təmin edin. Verilişin sponsoru isə İtalyan markası olan UFI filtrləridir. UFI çempionların seçimidir. Verilişin digər sponsoru isə Honor brendidir. Artıq İrşadın bütün mağazalarından bu smartfonları ilkin ödənişsiz faizsiz 18 ayədək əldə edin. Həmçinin verilişimizin növbəti sponsoru Hyundai Azərbaycandır. Əgər siz yürüşü geriyə çəkilmiş, suda batmış, ciddi qəza keçdikdən sonra təmir olunaraq sizə vuruqsuz qəzasız kimi təqdim olunma və ya buna bənzər aldadılma risklərindən sığortalamaq istəyirsinizsə, o zaman Babək prospekti 61C ünvanında yerləşən Otoplaza Mall avtomobil şərcində fəaliyyət göstərən CarPro ikinci ələ yaxınlaşa bilərsiniz. Ətraflı məlumat www.carpro.az, telefon 989. Dostlar, Avto Ekspert verilişində qaydaları pozma layihəsini dinləyirsiniz. Aqil Rəhimov, həmçinin Araz Əskərli bugün bizimlə birgədir. Mövzumuz isə sürücülər mürəkkəb şəraitdə çevik qərar qəbul edə bilirmi? Bəzi suallar var, istəyirəm onları səsləndirim, daha sonra verilişə yekun vuraq. Bir sual var, deməli, Aqil bəyədir belə sual ki, Aqil bəy, mən qəza etməmişəm, 10 ildən çoxdur maşın sürürəm, hadisələrdə də çalışıram, siz deyən kimi öncədən görüm, hiss edim. Mötəzə çərçivəsində yazıb bacardığım qədər. Mən yaxşı sürücü sayıla bilərəm sizcə? Əlbəttə. Əgər 10 il ərzində qəzaya düşməyibsə, artıq bu göstəricidir ki, bu çətin şəraitdə, doğrudan da yollara çıxanda bir neçə saat yolda olan insan kimi biabırçılıqdır da. Doğrudan bəzən biabırçılıqdır. Sıxan kim? Özü biz necədir? Bu zolaqları xüsusi qurumlar əziyyət çəkiblər də. Zolaqla hərəkət etmək söhbəti yoxdur. Yenə də bir də çətin məqam bizdədir. Sizin cavanlıq illərinizdə, mənim uşaqlıq illərimə düşür bu məsələ.
Əvvəllər taksi sürücüləri ən bilikli, yadınıza gəlir. Yadımdadır. Hər adamı götürmürdülər. Hər adamı götürmürdülər. İllərlə gözləyirdi insan. Taksi sürücüləri bilmədiyimiz sualları biz uşaq vaxtı taksi sürücülərindən soruşardı. O izah eləyərdi ki, çox hörmətli sənət. İndi TikTok çıxıbdı. O vaxtları məhəllədə məsəl üçün taksi sürücüsü Rafiq Əliyin dediyi məsələyə heç kim da mübahisə yaranmırdı. Sözü onunki idi də. Məsəl üçün Rafiq dayı deyirdi ki, qaydada, bax, indi mənə sual verdilər, nişan tələbi burada bu cürdür, sürücü belə olmalıdır, filan, bu cür. İndi bu günləri 21-ci əsrdə, müasir dövrdə yol hərəkətinin ən problemli iştirakçıları taksi sürücüləri. Taksi sürücüləri. Dünənin cavan uşağı bir il təcrübəsi yoxdur, taksi sürücüsü işləyir. 200 manat, 300 manat ilkin ödənişdən bir dənə prius alıblar, düşüblər şəhərin canına. 25 dənə hadisə, statistika deyin də zəhmət olmasa. Son 24 saatda 5 Prius avtomobili ilə qəza olub, hansılardan ki, ikisi ölümlə nəticələnib, üçü isə, beşi isə ağır yaralanıb. Ağır deyəndə yaralanıb da, yəni xəsarət alıb. Son 24 saatda 5 Prius avtomobil qəzası. Bunların 5-dən 5-i də taksidir, bunların, şəxsi deyil. Bəli, bunların hamısı taksi. Taksidir. Yəni, taksi fəaliyyətinin bugün bu dərəcədə belə xaotik olması, indi bax, təzənə bir sosial bir tərəf çıxacaq məsələyə ki, bəs bizim dolanışımız burdan çıxır filan 5 man, amma onda küçələrin ortasında müharibə getməlidir də belə çıxır. Biz sadəcə işıqlandırır. 24 saat ərzində, 24 saat ərzində siz dünyasını dəyişən adamların sayındidir. Bunu gəlin ilə vuraq, 5 ilə vuraq, 3 ilə vuraq. Üz istəyirəm sizdən. Biz ən ağır problemimizi 44 günlük müharibədə 3 minə yaxın insanın həyatı bahasına bu qədər böyük bir ağır bir məsələni həll etmişik. Gəlin yol nəqliyyat hadisələrində 10 il ərzində dünyasını dəyişən insanların sayına baxaq. Statistikanı siz daha gözəl bilirsiniz ki, 3000-dən qat-qat çoxdur. Dəfələrcə çox. Yəni, bax, elə bir ildə baş verən statistikaya baxaq. Bu qədər insanımızın, sağlam insanımızın heç bir, o 3000 nəfər ki var ya, onlar Azərbaycanın min illik tarixində qaldılar. Amma bu günləri bir diqqətsizlik yolda yaxşı bir həkimimizin, müəllimimizin, ustamızın, nə bilim, hansısa bir peşəsindən, ixtisasından asılı olmayaraq bir axsaqqalımızın, ağ bircəyimizin, körpəmizin dünyasının dəyişməsinə səbəb olur. İnsan ölümünə, insan ölümündən artıq cəmiyyət üçün nə böyük faciə ola bilər? Araz bəy, çox qısa olaraq, vaxtımız çox az qalıb. 50-66 mənim avtomobilimin qabaq nömrəsi yüngül əzilib, onu bərpa etmək mümkündür. Bərpa etmək mümkündürsə, bərpa etsin, yəni balaca bir iş əzilib. Amma da nömrə oxunmayacaq hala düşübsə, bu inzibati xəta tərkibli məsuliyyət yaradır. Elə yeri gəlmişkən onunla bağlı TikTok səhifəsində bizim çəkilişimiz var. 37-57 nömrəsi yazır ki, Asan Pəydə bir aydan çoxdur ki, protokoldan şikayət etmişəm, cavab yoxdur protokolun aqibətindən. Nə edim? İndiyə qədər heç kim əlaqə saxlamayıb, protokolla bağlı hər hansısa bir qərar verilməyibsə, xahiş edirəm prodüserdən onun nömrəsini götürərək, əgər Bakı şəhəri üzrədirsə, mən ona adresə çatdırarım, Respublika üzrədirsə, yenə adresə yönləndirərəm. 36-36 nömrəsi, əgər bayrağın rəngi solubsa nömrədə, bununla bağlı, cərimə var. Onunla bağlı TikTokda bizim sırf o suala aid çəkmişik. Nömrə üçün nəzərdə tutulmuş standartlar pozulubsa, bayrağın rəngi sola bilər, görsənməyə bilər, nömrələr görsənməyə bilər, əzilə bilər. Yəni, standartlar pozulubsa, deməli, artıq inzibati xəta tərkibi yaradan hal yaranıbdır. Və onun üçün də problem yoxdur. Baş dövlət yol polisi tərəfindən nömrələrlə yaxınlaşıb, dövlət rüsumunu ödüyüb, həmin nömrələrin yenisini almaq mümkündür. Bunun cəriməsinin yarı qiymətinə də onun dövlət rüsumu. Bax belə. Verilişimiz yekunlaşmaq üzrədir. Ağır bəy, sizə də təşəkkür edirik. Son çox sözü deyə bilərsiniz, buyurun. Sürücülərə çağırışınızı edin. Sürücülərə diqqətli olsunlar bir. Biz siz necə deyib? Sürücülərə bir dənə məsləhətim var, qısaca olaraq. Buyurun, buyurun. İnsanların çoxusu maşın seçəndə maşının pulu olması, pərdəsi olsun, qara rəng olsun, nömrələri qəşəng olsun, diskləri qəşəng olsun. Bu barədə fikirləşirlər. Amma fikirləşmirlər ki, bu maşın öz-özünə getməyəcək. Bunu nə qədər bəzəsən də oyuncaq kimi öz-özünə getməyəcək. Ona görə birinci növbədə bu maşının gözəlliyinə yox, o sən hazırsanmı sürücü olmağa? Ona görə birinci növbədə onlar öz üzərində işləməyə, yəni maşın sürməyə öyrətməyə, normal kurslara getməyə fikir versinlər ki, ailələrində bədbəxtlik olmasın, heç vaxt yol nəqliyyat hadisəsi olmasın. Ağır mən deməkdir ki, hayif o maşından ki, onu dırnaq arasındakı sürücü idarə edəcək. Onu demək istəyir.
Bax belə, təşəkkürlər hər ikinizə təşəkkür edirəm. Sağ olun. Dəvəti qəbul edib gəldiyiniz üçün. Maraqlı mövzuydu, dinamik mövzuydu. Mən hesab edirəm ki, qəza məsələləri, aktual məsələlər olduğuna görə gələn verişlərimizdə mütləq, biz Aqil müəllimi mütləq dəvət edəyək. Bu dəfə elə indidən anons edəyək. Aqil müəllim, siz mopedləri vurğuladınız. Yaxın zamanlarda verişlərimizin birində moped, moto tipli nəqliyyat vasitələrinin qəzalarından danışarıq. İnşallah. We'll be right back.